bu Fransa'nın növbəti planının tərkib hissəsidir. Çünkü nəzərə alsanız ki, bir neçə həftə öncə Fransa Hindistanda müdafiə sənayi kompleksinin inkişafı ilə bağlı ən müasir silahların istehsalını planlaşdıran yeni komplekslərin, yeni sənayi istehsal müəssisələrinin yaradılması ilə bağlı saziş imzalayıb. Bu sazişdə belə bir bənddə xüsusi olaraq qeyd olunub ki, Hindistanda birgə istehsal olunan bu silahlardan dost ölkələrə də veriləcək. Təbii ki, bu dost ölkələr deyəndə və xüsusilə belə bir bəndin bu sazişə əlavə olunmasında əsas məqsəd Ermənistanın Hindistanda istehsal olunacaq silahlarla təchizatı nəzərdə tutulur. Və bu xüsusda əlbəttə bu planın tərkib hissəsi olaraq bir də Yunanistan seçilib və bu səhnənin arxasında düşünürəm ki, bir də bu dördlükdən fərqli olaraq bu prosesləri idarə və nəzarət edən Amerika Birləşmiş Ştatları amili mövcuddur. Burada əsas məqsəd Ermənistanı silahlandırmaq, Azərbaycanla Ermənistan arasında hərbi balansı yaratmaqla, dolayısıyla Azərbaycanın gücünü neytrallaşdırmaqdan ibarət. Çünki bilirsiniz ki, təzyiqlər vasitəsilə Azərbaycanı ram edə bilməyən bütövlükdə kollektiv qərb artıq bu yolla, yəni sərt güc vasitəsilə Ermənistanı silahlandırmağa və regionda dağıdıcı ünsür olaraq istifadə etmək planını dövriyyə buraxıb. Əlbəttə ki, bu plan təkcə Azərbaycana qarşı bir plan deyil. Bilirsiniz ki, Mühen Təhlükəsizlik Konferansından sonra Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyaya qarşı retorikasının sərtlik dozasını biraz da artırıb. Bu, ümumi fonda düşünülmüş planın tərkib hissəsi olaraq görsənir və Rusiyanın da buna artıq hələlik ən azından retorika qaydasında sərt reaksiyasını görürük. Ancaq bu cür proses davam edərsə, əlbəttə region ölkələrinin, o cümlədən Rusiya, Azərbaycan və Türkiyənin hətta bu dördlüyə qarşı birgə fəaliyyət proqramını nəzərdən keçirə biləcəyini qeyd etmək olar.